Prezident İlham Əliyevin sədrliyi ilə kənd təsərrüfatı məsələlərinə həsr olunan müşavirə keçirilib. Kənd təsərrüfatının inkişafı üçün subsidiyaların böyük əhəmiyyəti var. Onu da bildirməliyəm ki, Azərbaycan dünyada nadir ölkələrdəndir ki, geniş miqyaslı və çox çeşidli subsidiya mexanizmlərini tətbiq edir. Düzdür, burada da təkmilləşmə üçün imkanlar var və bu edilməlidir. Bu barədə də danışılacaq. Müxtəlif güzəştlər verilir, o cümlədən gübrə, yanacaq güzəştləri və bu da deyə bilərəm ki, dünyada nadir sayda olan ölkələrdə tətbiq edilir. Prezident İlham Əliyev bildirib ki, azad edilən torpaqları istisna etsək, bugün ölkə üzrə qazlaşmanın səviyyəsi 96%-dir. Elektrik təchizatı ilə heç bir yerdə heç bir problem yoxdur. Nəinki özümüzü təmin edirik. Hətta bizim böyük ixrac potensialımız yaradılıb. Bir çox magistral, şəhərlər arası və kənd yolları inşa edilib. Dövlət başçısı həmçinin vurğulayıb ki, bugün dünyada gedən meyillər kənd təsərrüfatının istehsalına da mənfi təsir göstərir. Müharibələr, münaqişələr, nəqliyyat zəncirlərinin qırılması, enerji sektorundakı böhran, yanacaqla bağlı müəyyən çətinliklər bir çox ənənəvi istehsalçıları çətin vəziyyətə qoyub. Bunu nəzərə alaraq əlbəttə ki, hər bir ölkə öz ərzaq təhlükəsizliyi haqqında düşünməlidir və konkret addımlar atmalıdır. İkinci vacib amil isə bu yaxınlarda Bakıda keçirilmiş Dünya Urban Forumunun müzakirələrində də bu öz əksini tapmışdır. Geniş miqyaslı urbanizasiya, yəni kəndlərdən şəhərlərə olan axın. Bu təkcə bizim ölkəmiz üçün deyil, bütün ölkələr üçün xas olan mənfi meyildir. Ancaq bəzi ölkələr sadəcə olaraq bu məsələnin həlli üçün imkan tapa bilmir, yaxud da ki, düzgün strategiya işləyə bilmirlər. Biz isə elə etməliyik ki, kəndlərdən şəhərlərə yox, şəhərlərdən kəndlərə qayıdış prosesi başlasın. Və bunun üçün də əlbəttə ki, kəndlə şəhər arasındakı istənilən istiqamətlər üzrə fərqlər azaldılmalıdır. Özümüzü 84% mal əti ilə, 82% quş əti ilə, 94% isə qoyun keçi əti ilə təmin edə bilirik. 2 milyard 340 min ədəd yumurta istehsal olunur və idxala ehtiyac yoxdur. Bundan başqa Sərsəng su anbarı, Aşağı Muğan, eləcə də ölkənin ən böyük magistral kanalı olan Şirvan suvarma kanalının yenidən qurulması, Yengicə və Əlicançay su anbarlarının tikintisi işləri davam etdirilib. Bərgüşatçay və Həkəliçay su anbarlarının isə tikintisinə başlanılması nəzərdə tutulub. Dövlət başçısı həmçinin vurğulayıb ki, may ayında Bakıda hər halda belə yağışın yağmasını mən xatırlamıram. Məndən yaşlı olan insanlar da yəqin ki xatırlamır. Artıq bu əfsuslar olsun ki, bəzən fəsadlar törədir, amma digər tərəfdən bizim su ehtiyatlarımızı da böyük dərəcədə artırır. Və bugün anbarlarda yığılan su bizə imkan verəcək ki, kənd təsərrüfatı üçün bu il su problemi olmasın. Qəbul edilən proqramlar və qərarlar böyük dönüşə səbəb olub. Ancaq son bir neçə il ərzində kənd təsərrüfatının inkişafında müşahidə edilən durğunluq əlbəttə ki bizi düşündürür və bu məqsədlə dövlət proqramı hazırlanıb və qəbul ediləcək deyə dövlət başçısı vurğulayıb. Prezident İlham Əliyev həmçinin bildirib ki, dövlət xətti ilə nəzərdə tutulan tədbirlərin həyata keçirilməsi üçün 2 milyard manatdan çox vəsait lazım olacaq. Özəl sektorun payı isə təqribən 3 milyard manatdan çox olacaq. Sonra Kənd Təsərrüfatı naziri Məcnun Məmmədov çıxış edib. Son 5 il ərzində heyvanların sayında azalma müşahidə olunur. Bununla belə ət istehsalında və adambaşı ət istehlakında artım müşahidə olunur və artan ət istehsalı, artan ət istehlakını təəssüf ki, qarşılaya bilmir və buna görə də ət idxalı son illərdə artmışdır. Qeyd edim ki, bu sektor qarşısında, bu sahə qarşısında duran ana çağırışlardan biri məhz məhsuldarlıqdır. Heyvandarlıqda məhsuldarlıq bugün etibarilə istənilənə daha aşağıdır və eyni zamanda sürüdə cins heyvanlarının sayı cəmi 2,5% təşkil edir ki, və bu da bizə məhsuldarlığı ciddi şəkildə artırmağa təəssüf ki, şərait yaratmır.
Kənd Təsərrüfatı naziri qeyd edib ki, ət istehsalında özünü təmin etmə səviyyəsinin 100%-ə çatdırılması qarşımıza əsas məqsəd kimi qoyulub. Qoyunçuluq istiqamətində isə yarım-intensiv təsərrüfatların yaradılması nəzərdə tutulur və bunun sayəsində məhz ümumi məhsul istehsalının 9% artırılması və özünün təminatın 101%-ə çatdırılması hədəflənib. Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikhailov isə çıxışında deyib ki, İqlim dəyişikliyi fonunda su ehtiyatlarının və yağıntıların həcminin illər üzrə dinamik surətdə dəyişdiyini nəzərə alaraq, hər bir regionun illik su balansı dəqiqliklə hesablanmaqla hansı bitki növlərinin əkiləcəyi, hansı sahələrin inkişafı təşviq ediləcəyi məhz bu su ehtiyatlarına uyğun olaraq müəyyən edilməlidir. Bu istiqamətdə Kənd Təsərrüfatı Nazirliyi tərəfindən 2026-2030-cu illər üçün tədbirlər planı üzrə, misal üçün, buğda və pambığın orta məhsuldarlığının 50 sentnerə yüksəldilməsi hədəfləri mövcud ekstensiv sulama sistemlərindən deyil, müasir intensiv suvarma metodlarından keçirdi şərtləndirir. Zaur Mikhailov onu da bildirib ki, Respublika ərazisində müasir suvarma texnikasının əhatə dairəsinin 130 min hektardan 300 min hektara qədər artırılması su ehtiyatlarından dayanıqlı istifadəsinin təmin edilməsi baxımından mütərəqqi addım kimi qiymətləndirilə bilər. Sonra müzakirələr davam etdirilib.